Xocalıda təmizlik yenidən qurmağa və tikinti işləri həyata keçirilir. Köhnə, o qədimdən qalmış ki, bərpiyə yaramayan ki evlər var, həmin evlərin sökündüsü, daşınması, təmizlik işləri həyata keçirilir. Demək olar ki, təmizlik işləri yekunlaşma üzrədir. Və eyni onunla da paralel olaraq tikinti işləri həyata keçirilir. Xocalı şəhərin 8400 əhalisi var. Xocalı rayonun 17000 əhalisi var. Bu dəqiqə Xocalı 500-ə yaxın evdə təmir, tikinti və abadlıq işləri həyata keçirilir. Yollar çəkilir, su çəkilir, qaz çəkilir. Bütün kamlar xəttlərin çəkilişi həyata keçirilir. Mayın axırı iyun ayında ilk köçün köçülməsi nəzərdə tutulub. Birinci 50 ailədir. Ondan sonra ardıcı olaraq davamlı bu proses davam edəcəkdir.